قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وصحبه وسلم تسليما إلى يوم الدين. أما بعد، Peygamberimiz sallallahu aleyhi ve sellem bir defa görür ki sahabeler oturuplar, çoklu gülürler. Gelir onların yanına, deyir ki eğer benim bildiklerimi siz bilseydiniz çok ağlayıp az gülerdiniz. Ve sonra Peygamber sallallahu aleyhi ve sellem buyurur ki sahabelerine ölümü hatırlayın. O ölüm ki həqiqətən də ağız dadın qaçırdır. Və ölüm elə bir həqiqətdir ki, elə bir gerçəkdir ki, insanların qafil düşdüyü, lakin qarşısında qaçılmaz qaldıqları bir gerçəkdir. Ki insana gəldiyi zaman artıq hər bir insana peşmançılıq bürüyür. Salih insanı belə peşmançılıq bürüyür. Niyə görə? Bu dünyada keçirdiyi boş vaxtlara görə, zikirsiz, ibadətsiz, duasız keçirdiyi boş vaxtlara görə belə peşmançılıq gəlir. Həmçinin ölüm qorxulu bir dəhşətdir. Ölüm qorxulu bir dəhşətdir. Sadəcə Allah Taala öz sevdiyi qulların həmin o dəhşət vaxtı müjdəliyir ki, onlara bir sakitçilik olsun. Ona görə uca Allah Taala Qurani Kərimdə buyurur ki: "İnnellezina qalu rabbunallahu thumma istaqamu tatanazzalu alayhimul malaikatu alla takhafu wa la tahzanu wa abshiru bil cenneti allati kuntum tu'adun." O kəslər ki, "Rəbbim Allahdır" dedi və sonra doğru yol tutdular. Yəni Rəbbim Allahdır dedi, yəni o sözü pozmadı. Rəbb olaraq Allaha seçib onun Rəbbliyindən razı qaldı, ona ibadət edib, itayət edib və heç bir şey ibadətlərində ona şərik qoşmadı. O kəslərə ölüm anında mələklər nazil olar və deyərlər ki, qorxmayın, kədərlənməyin, sizə vəd olunan cənnətlərlə sevinin. Hansı ki sizin nəfsinizin istədiyi hər bir şey orada sizə veriləcəkdir. Nəhnu əvliyəukum fid dünya ve fil ahir. Nahnu awliyaukum fil hayatid dunya ve fil ahir. Biz sizin dünya hayatında da, ahiret hayatında da dostlarınızız. O melekler insanı müjdeleyecek ve insanın o korku vahşeti ondan kaçacaktır, gidecektir. Ve bu da yalnız ve yalnız bu dünyada Rabbim Allah'dır deyip doğru yol tutan insanlara ait. Ve hepsinin ölüm öyle bir hakikattir ki, insan ondan ne kadar kaçmağa çalışsa bile onun karşısında herkes acizdir. Ona göre Allah Teala buyurur ki: "Kul innel mevte allazi tefirrun minhu fe innehu mulaqikum thumma turaddun ila alimil gaybi ve'ş-şehade feyunebbi'ukum bima kuntum ta'malun." O ölüm ki siz ondan kaçırsınız, o sizi mütləq yaxalayacaqdır. O sonra siz alemlerin gizlinin ve aşkarının bileninin huzuruna qaytarılacaq ve bu dünyada etdiyiniz şeyler barədə sizə xəbər veriləcək. Bəli, o ölüm ki insan istəmir. Hətta Allah Subhanahu Taala belə müminin canını alarkən onu da tərəddüd edir. Çünki ölüm çox acı bir həqiqətdir. Çünki Allah Taala görür ki onun mümin qulu belə olsa ölümünü istəmir. Ölüm ona xoş gəlmir. Ona görə Allah Taala müminin canını alarkən orada tərəddüd edir. Bu da Allah Taalanın izzətinə və cəlalına təbii ki yaraşacaq şəkildə olan bir şeydir. Bəli, insan bu dünyada ölümdən qaçsa belə, lakin bilməlidir ki ölüm qaçılmaz və mütləq o ölüm onu yaxalayacaq. Və ölümdə də məqsəd nədir? Xalaqal məvtə vəl həyətə liyəbluvəkum əyyikum əhsənu əmələ. Allah Taala ölümü və həyatı yaratmışdır ki, sizlərdən kimin daha yaxşı əməl sahibi olmağını göstərməkdən ötürü. Ölümün də yarı. Necə insanın yaradılışında bir hikmət var ki, insan Allah'a ibadət eləsin və ona heç bir şey şərik qoşmasın. Ölümdə də bir hikmət vardır ki, həmin o insan yaradılış qayəsin bu dünyadaykən öz həyatında təhqiq elədi, gerçəkləşdirdi yoxsa yox? Və yaxud da nə dərəcədə onu gerçəkləşdirdi? Və ona görə Allah Taala ölümdə də böyük bir hikmət qoymuşdur ki, insanlar nədir bu dünyada etdiyi şeylər aləmlərin gizlinin və aşkarının bilənin huzuruna qaytarılacaq və orada onlara xəbər verilir. Hətta kiçikli böyülü. Və vudi'al kitabu fətəral mücrimin müşfiqin mimma fih وَيَقُولُونَ يَا وَيْلَتَنَا مَا لِهَذَا الْكِتَابِ لَا يُغَادِرُ صَغِيرَةً وَلَا كَبِيرَةً إِلَّا أَحْصَاهَا وَوَجَدُوا مَا عَمِلُوا فِيهِ حَاضِرًا. Deyir ki, o gün kitab qoyulacaq,
Sən o gün deyir müşrikmiş günahkarları, asi insanları belə bir halda görəcəksən. Qorxu içində və onlar deyəcəklər ki, vay bizim halımıza. Bu kitaba nə olub ki, içində heç bir böyüyü və kiçik qaçırmadan hər bir şey yazmışdır. Və o gün onlar etdikləri bütün hər bir şeyi orada hazır görəcəklər. Və həqiqətən də sənin Rəbbin heç kəsə zülm edən deyildir. Və həmçinin ölüm elə bir həqiqətdir ki, ondan qaçıb gizlənmək də mümkün deyildir. Allah Teala buyurur ki, Qurani Kərimdə Əynə mə təkunu yudrikkumul məvt və ləv kuntum fi burucun müşəyyədə. Harada olursunuzsa olun, mütləq ölüm sizi yaxalayacaqdır, hətta uca tikili qalaların içərisində gizlənsəniz belə. İnsanı var dövlət, ona kömək ola bilmir. Dünyanın məşhur adamlarından biri, adını çəkmək istəmirəm, bu yaxınlarda belə bir etiraf elədi. Ağır xərçəng xəstəliyinə yoluxmuşdu və ölüm yatağında ölümündən bir neçə an öncə belə bir məktub yazıb qoyur özündən sonra. Və deyir ki, mənim maşın kolleksiyamda dünyanın ən bahalı maşın brendləri var. Lakindir bu günləri mən əlil arabasında daşınıram oradan bura. Və deyir, mən dünyanın ən bahalı 5 ulduz otellərində qalırdım. Bu günlərdir palatadan palatiyə daşınıram. Və deyir ki, mənim evdə öz şəxsi qardirovumda dünyanın ən bahalı, yüz minlərlə qiyməti olan brend paltarlarım var. Lakin deyir, xəstəxananın çitinə bürünüb daşınıram ora-bura. Və deyir ki, mənim dünya banklarımda milyonlarla pullarım, səhmlərim var. Lakin deyir, bugün həmin o pullar, səhmlər mənə heç bir fayda verə bilmir. Və bu dünya ilə Allah Taalanın gücü qüdrəti qarşısında gücü qüdrətinə dayanacaq, hansı ki ölüm ki Allah Taala onu qoymuşdur ki və o qaçılmaz bir şeydir ki hər kəsin həyatında yaxalayır, heç bir dünya malı onun qarşısını ala bilmir. Və adam nə qədər zəngin olsa belə görürsən ki faydası yoxdur. Və onda insan artıq ayılır ki ölüm gələndə, ölümün həqiqətini görəndə, ölümün xırıltısı gələndə, ölüm mələyi onun sinəsinə çökəndə artıq orada anlayır ki mən niyə görə öz qardaşlarımla, öz ailə üzvlərimlə bu dünya malına görə düşman oldum. Və niyə görə mən insanların malın haqsız yerə, rüşvətlə, qəsbkarlıqla, zülümlə əlimə keçirdim? Niyə görə? Hansı ki o mal da qaldı burada. Yəni bu günləri əgər hər hansı bir zalim, məzlumun malını qəsb eləyirsə, onsuz da o mal sonunda nə zalimindir, nə məzlumundur. Onsuz da bu dünyada qalacaqdır. Lakin onun hesabı isə axirətə gedir. Onun hesabı axirətə gedir. Hansı ki məzlum zalimin yaxasından tikərli yapışacaq, orada ondan haqqını istəyir. Orada da dünya malının bir faydası olacaq. Yəvmə ləyən fə əməlun və ləbənun illə mən ətəllahə bi qalbin səlim. O gündür nə oğul uşağın, nə də var dövlətin heç bir faydası olmayacaqdır. O gün yalnız insanın gəldiyi səlim qəlbinin ona faydası olacaqdır. Bəli, baxırsan ki, bu dünya malına görə mən nələr eləmədim. Elə insanlar var ki, abrın həyasını qoyub verir. Namusun, şərəfin belə xərcləyənlər var dünya malından. Hansı dünya malı? Hansı ki, səndən sonra qalır kimlərə və Allah bilir, onu necə istifadə eləyəcək. Hətta insan görürsən ki, halal yolla belə bütün həyatın sərfili dünya malı qazanıb dünya malı toplamağa. Lakin ölür gedir. Həmin o dünya malı qalır onun evladlarına. Ya onun evladına Allah Taala elə bir xeyir qapıları açır ki, onun qoyduğu dünya malı heç onun uşaqların yadına düşmür. Və yaxud da elə avarı olurlar, lankör evladlar olurlar ki, bir neçə günün içində onu məhv eləyirlər, yoxa çıxardırlar. Yenə də hər bir halda, yəni görsən ki, sənin evladlarının o mala sahib olmağından da sənə bir xeyir gəlmədi. Bəli, Peyğəmbər sallallahu əleyhi və səlləm səhabiyə tövsiyə edir ki, malın hamısını vermə, evladları dilənçi kimi qoymaqdansa onlara mal qoy get. Bəli, bu belədir, bu dünyadır, səbəblər aləmidir. İnsan özü üçün evladları üçün bir gün ağlamağa çalışmalıdır. Lakin özü həyatı məhv eləməli deyilsin. Özü həyatı məhv elə, işdə, oxu, yedizdir, geyizdir, böyüdür, oxuddur, neynə? Bəs yaxşı, sən ibadəti, zikri, duayı kim eləyəcək? Deyəndə də ibadətdən, duadan, namazdan, görsən ki, nədir? İnsan qəflətdədir. Bütün həyatın sərf eləyib nəyə? Dünya malı toplamağa. Dünya malı toplamaq. O peşmançılığı gələn vaxtı da artıq Allah Taala o peşmançılığı insandan qəbul eləməyəcək. Nə görə o Allah Taala buyurur ki, Hətta izə cəə əhəduhumul məvd, qalə rabbir ci'uni, ləalli ə'məli salihən fīmə tərək.
Onlardan birine ölüm geldiği zaman diyecek ki, ey Rabbim beni dünyaya qaytar, qoy zay etdiyim günlər nəvəzinə salih əməllər eləyim. Artıq orada ayılacaq. Bu dünyada gülən, məsxəriyə qoyanlar belə artıq o vaxtı ayılacaqlar. Deyəcəklər ki, ey Rəbbimiz, qaytar bizi gedək salih əməllər eləyək. Lakin o üzrü Allah Taala qəbul eləyir, o peşmançılığı Allah Taala qəbul eləyir. Kəllə, innəhə kəlimətun huvə qailuhə və min varaihim bərzəxun ilə yevmi yubasın. Xeyr, o onun dediyi boş sözdən başqa bir şey deyildir və onlarla bu dünya arasında qiyamətə qədər, həşr olunana qədər bir bərzəx səddi, bərzəx həyatı vardır ki, onlar mümkün deyil ki, bu dünyaya qayıtsın. Bu dünyaya qayıdış bir ləhatsan olacaq, diriliş ümumiyyətlə. İnsanların sorğu suala gələcəkləri vaxt. Nedir ki, biz məktəbi oxuyanda bizə dərsi keçirlər, öyrədirlər. Lakin imtihan vaxtı bizi heç kim etsin öyrədmir. Əksinə, imtihan vaxtı öyrənmək qadağandır. İmtihan vaxtı oxuduqların cavabını verməlisən. Bu dünya da belədir. Ölənə qədər nə istəyirsən elə. Lakin öləndən sonra artıq nəticədir. Ona görə Ali ibn Abi Talib, anlı olan və bütün sahabələrdən razı olsun, deyir ki, bu dünya bir tarladır. Burada nə isə əkirsənsə, axirətdə onu biçəcəksən. Ona görə əkdiyiniz şeylərə fikir verin. Və kim bu dünyada gül əkirsə, qiyamət gündə gül biçəcək. Və kim bu dünyada tikan qanqal əkirsə, qiyamət gündə onun qarşısına tikan qanqaldan başqa heç bir şey çıxmayacaq. Və Allahın ədalət tərəzisi bu dünyada çəkməyi mümkün olmayan ən dəqiq bir tərəzidir ki, hansı ki, yer üzündə o tərəzi yoxdur. وَمَنْ يَعْمَلْ مِثْقَالَ زَرَّةٍ خَيْرًا يَرَى وَمَنْ يَعْمَلْ مِثْقَالَ زَرَّةٍ شَرًّا يَرَى Kim bir miskalın zərrəsi qədər xeyir iş görərsə, onun mükafatın və kim bir miskalın zərrəsi qədər şər iş görərsə, onun da cəzasını görəcəkdir. Bizim zərgər qardaşlar var burada. Miskalın zərrəsini çəkən bir tərəzi var? Ha? Yoxdur. Buradaymış ki, mənə səhvdə. Miskalın zərrəsini çəkən bir tərəzi yoxdur. Və lakin Allahın ədalət tərəzisi o qədər dəqiqdir ki, hətta insan miskalın zərrəsi qədər bir xeyir edəcəksə, onu mütləq alacaqdır. Və miskalın zərrəsi qədər bir şər iş, günah iş görmüşdürsə, onun cəzasını haqq eləyir. Lakin Allahın rəhmət məsələsi var, bağışlamaq sifəti var. Allah təala istəsə bağışlayacaq, istəsə əzab verdi. Lakin insan miskalın zərrəsi qədər belə şər iş görürsə, onun cəzasını haqq eləyir. Və Allahın ədaləti qarşısında insan heç bir şey bəhanə və üzr gətirə bilməz. Çünki Allah təala əsla qullarına zülm edən deyil, haqsızlıq edən deyil. Lakin zaten bu insanda belə naqis bir sifətdir. Necə ki Allah təala da ola bilər bu naqis sifət? Hər şey. Allah təala bu kimi nöqsan sifətlərdən uzaqdır və ucadır. Və Allah təala ədalətinə qalsa, hər kəsi cəzalandırar. Lakin Allah Taala'nın rəhməti onun qəzəbini üstələmişdir. Ona görə biz də həmişə Allahdan istəyirik ki, Allah Taala bizi ilə bu dünyada da axirətdə də öz rəhməti ilə müamilə aparsın. Çünki Allah ədaləti ilə bizlə müamilə aparsa, bir insanın gözün tərəzinin bir gözünə qoysan və bütün salih insanların əməllərin tərəzinin digər gözünə qoysan, o göz nemətin qarşılamır. Əgər biz bir gözümüzün nemətin belə bütün insanların salih əməlləri ilə qarşılaya bilməyəcək dərəcədə aciz iksə, o zaman biz hansı əməlimizə arxayın ola bilərik? Ona görə insan gərək Allahın rəhmətinə ümid eləsin və həmişə salih əməllərin çoxalsın və Allahın rəhmətindən də ümidin heç vaxt kəsməsin. Bu günahkar insanlar da var ki, günahlarına görə ümidsiz yaşayırlar, onlar da heç vaxt gərək ümidsiz olmasınlar. Bu da şeytanın bir hiləsidir. Şeytan birinci insanı günaha salır və günaha salandan sonra daha böyük bir onun ümidi arzusu var ki, insanı ümidsizliyə salır. Günaha salır və israrlı eləyir. Bir-iki dəfə tövbə eləyir, sonra ki, əşi, səndən müsəlman olan deyil, səndən Allaha qul olan deyil, Allah səni bağışlayan deyil, sən dinlə oyuncaq oynayırsan, sonra onun ümidin kəsir. Lakin Allah Taalanın görün, rəhməti nə qədər böyüdür ki, Allah Taala Quran-ı Kərimdə buyurur ki, قُلْ يَا عِبَادِيَ الَّذ۪ينَ أَسْرَفُوا عَلَى أَنْفُسِهِمْ لَا تَقْنَتُوا مِنْ رَحْمَةِ اللَّهِ فَإِنَّ اللَّهَ يَغْفِرُ الذُّنُوبَ جَمِيعًا Ey günah işlətməkdə həddi aşan qullarım, yəni böyük günahlar, davamiyyətli işlənən günahlar. Yəni günahda israf eləmək budur. Böyük günahlar və davamiyyətli işlənən günahlar. Ey günah işlətməkdə həddi aşan qullarım, Allah rəhmətindən ümidinizi üzməyin. Həqiqətən də Allah Taala bütün günahları bağışlayır. Bütün istisnasız. Nə ağılına gəlirsə, yetər ki insan tövbə eləsin. Tövbə eləsin, o tövbəsində xalis olsun. Tubu ilallahi tövbətən nasuha. Allaha sadiq bir şəkildə, səmimi bir şəkildə tövbə eləyin.
Ona göre Allah'a tövbe eləmək lazımdır. Hələ də biz möhlət dünyasındayıq. Ruhumuz bədənimizdədir. Ağlımız başımızdadır. Tövbe fürsətimiz var hər zaman. Və tövbe eləməkdən də bezmək lazım deyil. Ona göre bir nəfər gəlir Allah Rasulü sallallahu aleyhi ve sellem'e deyir ki, ya Allah Rasulü, mən günah eləmişəm, bir tövbe elə. Bir sonra yenə günaha dönmüşəm, bir yenə tövbe elə. Bir sonra yenə günaha dönmüşəm, bir tövbe elə. Sonra deyir ki, bir siz Allah'a tövbe eləməkdən bezmədikcə, Allah da sizin tövbələrinizi qəbul eləməkdən usanan deyildir. Ona göre Allah qullarına karşı o kadar mehribandır, o kadar lətifdir, o kadar bağışlayandır ki, biz gərək heç vaxt Allah'ın rəhmətindən ümidimizi kəsməyik. Və Allah'ın rəhmətindən ümidimizi bağlayaq. Allah barədə gözəl zəndə olaq və salih, bununla da yanaşı günahları tərk edib salih əməllərimizi çoxaldaq. Buna baxmayaraq biz yenə də günahlara, zillətlərə, xatalara düşməyə məhkumuq. Çünki biz insanıq, bəşəriyik, unutqanıq. Qəlbimizdə qara ləkə var. Amma bununla da yanaşı nədir? Allah'ın rəhmətindən ümidimizi kəsməyik. Yəni o demək deyil ki, insan bütün əməlləri tərk eləsin, istədiyi günahları eləsin, Allah'ın rəhmətinə ümid eləsin. Xeyr. Allah'ın rəhmətinə ümid eləyərək salih əməllər etmək lazımdır. Və salih əməllər edərək də etdiyimiz günahlara və xatalara, yanlışlıqlara görə, ona görə bəli, Allah'ın rəhmətindən ümidinizi üzdür. Ona görə Allah barədə ən gözəl zən odur ki, Allah'ın etdiklərin, Allah'ın dediklərin yerinə yetirəsən. Və ondan sonra Allah barədə gözəl zəndə olasın. Amma heç nəsiz gözəl zəndə olmaq mümkün deyil bu. Ona qalsa Peyğəmbər sallallahu aleyhi ve sellem namaz qılmaqdan topuqları partlayardı. Ayşe anamız deyər ki, ey Allah'ın Rasulu, sən keçmiş və günahlar, keçmiş və gələcək günahları bağışlanmış halda niyə görə özünə bu qədər əziyyət verib yorursan özü? Deyir, ey Ayşe, məyər mən şükür eləyən qulu olmayım mı? Yəni, görsən, Allah'a şükür eləyir ki, Allah da onu bağışlayıb. Allah'a ibadətlərin çoxaldaraq daha da insan yaxınlaşmağa çalışmalıdır. Yəni Allah təala sənə bir nəyisə lütf eləyibsə, hidayət veribsə, iman veribsə, salih əməllər veribsə, mən də ucu Allahdan istərim ki, Allah təala bizim bəsirət gözümüzü açsın. Bizləri şeytana, nəfsimizə qul olmaqdan azad eləsin. Və bizləri özünə qulluq eləyib, bütün ibadətlərimizi ona yönəldir və ona heç bir şey şərik qoşmamaqda bizləri müvəffəq eləsin. Və bizləri ölüm anında, ölüm dəhşətindən qorusun və bizlərin dilimizi kəlmə-i şəhadətlə tələffüz etsin. Həmçinin ucu Allahdan istəyirik ki, bizləri bu dünyada İslam sünnə üzərində yaşadıb və İslam sünnə üzərində də bu dünyadan köçürsün. Və ən doğrusunu Allah bilir və əqri dəvanə. Ənilhamdülillahi Rabbil aləmin və salatu və səlamu alə nəbiyyina Muhammedin və alə alihi və sahbihi əcməin.